Salam, kanalıma hoş geldiniz. Gününüz xeyirli uğurlu olsun. Dostlar, bu videoda mən fərqli üsulla pomidor turşusu hazırlayacağım. Deməli, 3 ədəd 1 litrlik bankadan ötürü lazımdır. Bu qədər cəfəri, 2 ədəd yaşıl bulqar biberi, 2 ədəd qırmızı biber, 2 ədəd soğan və bu boyda kök lazım olacaqdır. Dostlar, dadlı olmağınla beraber de hem de turşularımız necə deyirlər çok güzel görsənəcəkdir. Ondan ötürü güzel görsənməkdən ötürü biraz çalışmaq lazımdır. Deməli kökü görürsünüz necə kəsirəm. 5 yerdən beləcə kəsirəm. Əlbəttə ki artıq qalan kökləri kəsdiyimi yiyəcəm. Faydalıdır. Beləcə kökü də indi nazik-nazik kəsirəm. Görürsünüz nə qədər gözəl güllər alınır. Yəni, gözəlliyi çox xoşlayanlardan ötürü maraqlı bir işdir. Daha sonra soğanı nə nazik, nə də qalın olmaq şərti ilə uzun-uzun kəsirəm. Daha sonra biberləri uzun-uzun kəsirəm. Budur artık biberleri de doğramışam. İndi cəfərini doğramıram dostlar. Cəfərini elə belə yerləşdirirəm bankanın diblərinə. Daha sonra üzerinden, yəni bu doğradığım ərzaqları 3 yerə bölürəm. Beləcə biraz soğan, biraz biber. Və kökləri də çalışmaq lazımdır ki, pomidoru yığan zaman qıraq hissələrindən qoyaq ki, gözəl görsənsin. Pomidorları əvvəlcədən yumuşam, süzgəcədə qoymuşam, suyu çəkilsin. Beləcə, xırda pomidorlardır dostlar məndə. Yəni, böyüklərini seçib 3 litrlik bankada bağlayacağım, ora eləyəcəm. Xırdalarını isə bura qoyuram. Budur artık bir bankamı doldurdum. Hamsını bu cür doldururam dostlar. Daha sonra çaydan da su kaynadıram. Tərəvəzləri isə 3 litrlik balondan ötürü istifadə edəcəm. Doğramışam. İndi balona yığıram. Dostlar, demək olar ki, mən 3 kilogram pomidor istifadə etdim bura. Yəni 2 dənə 3 litrlik balondan ötürü belə hesablayaq da. 3 kilogram pomidor istifadə etdim. Beləcə bankam artıq doldu. Baxın, bu cür görsənir. İndi suyun qaynamağını gözləyirəm. Qapaqları əvvəlcədən yudum sabunlu suyla. Daha sonra qaynar suyun içərisinə saxlayıram. Bankaları da doldururam. Daha sonra ağızların qapaqlarını örtürəm. 6 dəqiqə belə gözləyirəm. 6 dəqiqə keçəndən sonra bir qaba boşaldıram sularını. Və suyu ocağın üzərinə qoyub qaynamağını gözləyirəm. Su qaynayandan sonra bankaları doldururam. Əski olacaqsa dostlar çaynikdən üzərinə su tökə bilərsiniz. Yenə də ağzının qapağını örtürəm və yenə də 6 dəqiqə gözləyirəm. 6 dəqiqə keçdi. Yenidən bankaları boşaldıram qazana. Thank you.
Daha sonra yeniden ocağın üzerine koyuram suyu ve üzerine 2 çörek kaşığı üstü olmayan duz tökürəm ve 3 çörek kaşığı üstü, yani biraz tepeleme, 3 çörek kaşığı şeker götürürəm. Ve bura 4 çörek kaşığı 9%'li sirke elave elədim. Yaxşıca karıştıram ve kaynamağını gözlüyorum. Her bankaya da 5-6 adet yumru qara istiyod elave edirəm. Suyum kaynadı. İndi isə həmin suyla bankaları doldururam. Daha sonra kapağını yaxşıca kip bağlayıram. Baxıram, görürüm heç bir yerdən suyu axmır, səs gəlmir. Həmin oluram. Daha sonra bankaları, baxın, o yüz bu yüz edirəm ki, şəkərdir, duzdur, sirkədir hər tərəfə yayılsın. Beləcə artıq hazırdır. Bərk bağladım. İndi isə isti ədyala pükü beləcə bir gün saxlayıram. Həmən prosesi 3 litrlik balonla da edirəm, dostlar. Budur dostlar, artık bir gün keçdi, üstünü açıram ve dolaba yerleştirirəm. Bu cür alındı. Dostlar, siz de hazırlayın. Əziyyətli olsa da buna dəyər. Çok tatlıdır. İzlediğiniz için teşekkür. Yeni videolarımı gözləyin. Hələlik.